Müğənni Zeynəb Həsəni açıqlamaları ilə gündəmə gəlib. Bakı Vaxtı Əz xəbər verir ki, rəngarəng səhər verilişində qonaq olan ifaçı duet ortaqlarından danışıb. O, heç bir həmkarının kölgəsində gizlənmədiyini bildirib. Mən aram aram mahnımı ilə sübut etdim ki, heç kimin kölgəsində deyiləm. Özüm də varam. Çox şeylər danışdılar. Amma şükür Allaha ki, hər şey bəlli oldu. Gəldikdə isə Talib Talihə o heç vaxt məni tanıtdırdığını deməyib. Xatırladaq ki, Zeynəb Həsəni müğənni meyxanaçı Vasif Əzimov və müğənni Talib Talihlə duetlərindən sonra tanınıb.